Peşəkar Futbol Liqasında yeni təyinat olub. Peşəkar Futbol Liqası rəhbərliyinin qərarına əsasən marketing qrupu Mətbuat və İctimaiyyətlə Əlaqələr Departamentinin tərkibinə verilib. Tanınmış jurnalist Sənan Abdullayev Peşəkar Futbol Liqasının yeni media və marketing direktoru təyin olunub. 2005-ci ildə Futbol Plus qəzetində jurnalist kimi fəaliyyətə başlayan Abdullayev 2007-ci ildən Xəzər TV-də müxbir, aparıcı idman redaktoru vəzifələrində çalışıb. 2015-ci ilin ən yaxşı idman jurnalisti adına layık görülmüş Abdullayev 2020-ci il iyulun 22-sində Prezident İlham Əliyevin Azərbaycan Milli Mətbuatının 145 illiyi münasibətilə kütləvi informasiya vasitələri nümayəndələrinin mükafatlandırılması barədə sərəncamları çərçivəsində tərəqqi medalı ilə təltif olunub. Qeyd edək ki, buna qədər Peşəkar Futbol Liqasında Aslan Şahgəldiyev vitse-prezident, Elgiz Abbasov texniki idman direktoru, Zaur Hacı Məhərəmov isə icra direktor təyin olunub.